Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şəmkir rayonu Şəmkir şəhərində fərdi yaşayış evində partlayış baş verməsi barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilib ki, məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Şəmkir rayon yanğından mühafizə hissəsinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən vətəndaşa məxsus ümumi sahəsi 450 kvadrat metr olan 2 mərtəbəli evin 1-ci mərtəbəsinin mətbəx hissəsində ilkin ehtimala görə qaz sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayışın baş verməsi müəyyən edilib. Partlayış dalğasının zərbəsindən evə ziyan dəyib, xəsarət alan olmayıb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb. Faktla bağlı müvafiq qurumlar tərəfindən araşdırma aparılır.